tədbirləri mütəmadi edirik. Lakin istimailəşdirmirik. Yəni mətbuata, yəni mənim şəxsi təşəbbüsüm odur ki, yəni belə məsələləri istimailəşdirmək biraz mənim tərəfimdən düzgün addım sayılmır. Hər bir Azərbaycan vətəndaşı yaxşı əməlləri qoy göstərsinlər. Yaxşı əməllər nə qədər göstərsə, nə qədər eləsə, o iki fikirdə olanlar ki var, eləyim, eləməyim deyənlər, onlar da onları görərək, yəni ki, təbəş, onlar da eləyər belə hərəkətləri.